Təəssüf ki, sinema plus kinoteatrlar şəbəkəsində yayınlanmayacaq. Çünki onlar düşünürlər ki, onlar Azərbaycanda hamıdan ağırlıdırlar və hamıdan güclüdürlər. Onlar düşünürlər ki, istədikləri kimi monopolist davrana bilərlər. Onlar düşünürlər ki, Azərbaycan istehsalçısı Türk istehsalçısından həm zəifdir, həm geridə qalıb, həm də kasıbdır. Amma biz nə kasıbıq, nə zəifik, nə də geridə qalmışıq. Ya onlar yerli istehsalçı ilə razılaşmalıdırlar, hörmət eləməlidirlər, ya da mən bu işi gördükcə bu işin başını bıraxmalıdırlar, bana da hamıza söz verirəm. Səhər Tuğrulunda əldə elədiyimiz nəticəyə görə film yayınlayan dostlarımız da var. Onlar bəyənən şərtlərlə razılaşmışdılar. Onlara da demək istəyirəm ki, əmin olun, bir gün Sinema Plus bizlə əllərlə işləyəcək və bizə heç bir qiymət şərti verməyəcək. Azərbaycanlı kino işçiləri, biz hörmət olunmağa layiqik, bizi saymalıdırlar, qocası da, cavanı da, axsaqqalı da, məmuru da, işçisi də. Biz bu işi sırf ürəklə, sevələr, həvəslə edirik. Bu filmin heç bir sponsoru yoxdur. Hamısını özüm oradan-buradan tapıb çəkmişəm. Tam reklamsız filmə baxacaqsınız. Bu o deməkdir ki, mən Azərbaycan tamaşaçısına da inanıram, Azərbaycan filminə də inanıram və bu sənətkarlara da inanıram.